8 may Respublik günü tariximizin ən şanlı və parlaq səhifələrindəndir. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması ölkəmizin həyatına böyük tarixi hadisə kimi daxil oldu. Yeni qurulan Azərbaycan Xalq Cümhuriyyəti özlərinə götürdüyü çətin tarixi vəzifəni şərəflə yerinə yetirdi. Azərbaycanın ilk parlamenti və hökuməti dövlət aparatı təşkil edildi. Ölkənin sərhədləri müəyyənləşdirildi, bayrağı, himni və gerbi yaradıldı. Ana dili dövlət dili elan edildi. Ordu quruculuğu sahəsində ciddi tədbirlər əyyətə keçirildi və həmin tarix yaddaşlara şanlı gün kimi yazıldı və hər il bayram olaraq qeyd edilir. Bu möhtəşəm gündə biz Qaraqaygallarına Qayğı İctimai Birliyinin Suraxanı filialının qonağıyıq. Bu günlər 28 may Respublikanın günüdür, yəni bayramdır. Bununla əlaqədar Qaraqaygallarına Qayğı İctimai Birliyinin Suraxan rayon filialı olaraq bütün başda sədrimiz Firdun Məmməd Məmmədovjan adları ilə olmaqla Bütün qazı veteran qardaşlarımı hamısını təbrik edirəm 28 may ailə subika günü münasibəti ilə. Bütün qazı veteran qardaşlarıma Allahdan can sağlığı, uzun ömür arzu edirəm. Allahdan şəhidlərimizə rəhmət eləyirəm, rəhmət diləyirəm. Allah Azərbaycan əsgərin qorusun, ordumuzu qorusun, xalqımızı, dövlətimizi, ali başkomandanımızı qorusun. İlk öncə başda Qaraqay gallarına Qarğa İqtisadi Birliyinin Sərixanı filialının sədri Ceyhun Nadirov olmaqla idarə heyəti ilə ulu öndərimizin abidəsini ziyarət etdik. Növbəti yollandığımız ünvan Yenisurahanda yerləşən Şəhidlər xiyabanı oldu. Qürur və hüzünlə qarışıq hisslərlə yanaşı, sevindirici bir məqam da odur ki, Şəhidlər xiyabanında Suraxan rayon icra başçısı Əziz Əzizovun göstərişi ilə abadlıq işləri aparılıb. Hər zaman Qarabağ əlillərini qayğı ictimaiyyətinə və şəhid ailələrinə dəstək olan cənab başçı Əziz Əzizov va biz də bu xüsusi diqqətinə görə təşəkkür edirik. Diqqət, bu Qazilərin TV-sedər kanalımıza abunə olub və bəyənməyi unutmayın.